Bəli, mənim sevincimin həddi-hüdudu yoxdur. Bu sevinci mən rəyimdə gəzdirirdim ki, ay Allah, nə vaxt ora gedəcəyik? Çox-çox söhbət edirdik, deyirdim, uşaqlarımız görər də. Amma şükür Allah, yenə özüm gördüm. Söz vermişdim ki, mən Ağdam alanda dizin-dizin gedəcəm. Belə oldu ki, mən xəstələndim. Evdə çox sevindik, hamımız sevindik, belə-belə. Mən belə də atlandım, düşdüm, əlim-əlimə vurdum ki, şükür Allah, ağlamımız yerinə gəlir, Qarabağımız yerinə gəlir, torpaqları alınır, cəmaat torpağının üstündən qayıdır. Çox böyük sevinçdir bu. Qarabağ Azərbaycandır. Ağdam bizimdir, Qarabağ Azərbaycandır. Arif Babayev ilə görüşmək, danışmaq, bir dövrə, bir tarixə şahidlik etmək kimi bir şeydir. Muğam xalq musiqisi ilə qoşa çəkilib hər zaman Arif Babayevin adı. Yetişdirdiyi sənətkarların sayını heç özü də bilmir. Həmişə göz qabağında, həmişə xalqın qəlbində olub Arif Babayev. Arif Babayev Ağdamlıların, Qarabağlıların çox vaxt sadəcə Babayev, Hacı deyə müraciət etdikləri ustad olub. Ondan soruşublar, axırıncı dəfə nə vaxt hönkür-hönkür ağlamısınız? Arif Babayev Sarıcalıda Ağdama gedəndə deyib. Yəqin Ağdamdan gələndə də ağlamısınız. 30 ildən çox idi çıxmışdım Ağdamdan. Yaxşı yadımdadır. Hadisələrin qarışan vaxtı idi. Bir dəfə dedim ki, nə olursa olsun, gedib atamın, anamın qəbrini ziyarət edəcəm. Orada qəşəng bir ev də tikdirmişdim, 2 mərtəbəli. Bülbüllər cəhcəh vururdu o evin pəncərəsində. Dedilər ki, getmə, nəsə edər ermənilər sənə, yaxındadırlar. Heç kimin sözünə qulaq asmadım. Getdim oradakı evə. Onda artıq ermənilər Şahbulağa qədər gəlmişdi. Qəbirləri ziyarət etmədən öncə dedim gedib evimi də ziyarət edim. Hələ də gözümün qabağındadır aralı qalan darvazam. Gəldim evimin otaqlarını son dəfə bir-bir gəzdim. Həyətimi doyunca dolandım. Heç yadımdan çıxmaz. Çıxıb getmək istəyəndə sonuncu dəfə dönüb evimə baxdım. Dedim, ay Allah, bu nə fəlakətdir. Yəni, mən doğulub böyüdüyüm bu yeri bir də görməyəcəm. Ay Allah, bu cənnətdən, bu havadan, bu sudan ayrı necə yaşayacam? Bir ağlamaq tutdu məni. Xeyli ağladım. Sonra bir təhər özümü toplayıb çıxdım. Biraz getmişdim, gördüm ki, hər qapıdan bir tanış çıxdı. Sən demə mənə deməmiş, məni qormağa gəliblər ki, ermənilər birdən kişini aparar. Uzun sözün qısası, axırıncı gedişim o oldu. Orada qəşəng ev var, evin içində hər şey var. Qəşəng mebellər, elə bil keçmiş zamanda danışmağa dili gəlmir evin. Söylədi ki, Arif Babayev, atamın, anamın qəbrini tapa bilmədim. İllər sonra ora qaydanda məni ən çox yandıran bu oldu. Şumlamışdılar oranı. Halbuki bir dəstə gül götürmüşdüm ki, onların qəbrinin üstünə qoyum. Onların qəbrini tapa bilmədim. Ona görə də tanımadığım bir məzarına qoydum gülləri. Bilirsən, torpağımı görən kimi öpdüm. Bağırıma bastım. Cibimə doldurub gətirdim. Şükür ki, bugün torpaqlar qayıtdı. Ordumuzun, İlham Əliyevin gücünə qayıtdı bu torpaqlar. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Arif Babayevdən soruşdular ki, o dağılan evi yenidən tikmək istəyərsinizmi? O belə cavab verdi. Çox istəyərdim ki, mənim Ağdamda ev muzeyim olsun. Axı ev yoxdur, dedi, tikəcəyik də. Arif Babayev söyləmişdi ki, mənim 3 qızım vardı. Sonra Yaşar oldu. Daha ondan sonra bildim ki, məni bir çiynində aparan olacaq. O doğulandan sonra Ağdamda həmin evin bünövrəsini tökdürdüm. Gözəl bir ev tikdirdim. Bülbüllü bir bağçada.
Bülbüllər pəncərəmin qabağında cəh-cəh vururdu. Oradan çıxanda da ona ağlayırdım ki, o bülbüllərdən ayrılıram. Mən orada bülbüllü bağçalar qoyub gəldim. Arif baba evə belə dedilər. Görəsən, niyə adamlar kimin çiynində gedəcəyini, kimin onun ağlayacağını bu qədər çox düşünür? Arif baba ev belə cavab verdi. Axır mənzildir də, oradan o yana yol yoxdur axı. Bərdə şəhər bir nömrəli Uşaq İncəsənət Məktəbinin müəllimləri adından və öz adımdan biz də sizə bugünkü gün münasibəti ilə ürəkdən can sağlığı və uzun ömür arzulayırıq. Ad gününüz mübarək olsun.